Məşhur 9 nömrə və ya yoldaşlarının diliyle desək Tolik. Bu Bakılı olanın məşhurluğu 19 yaşında təsadüf edir. Məhz bu yaşında Anatoli Banşevski SSV yığmasında debut edib. Gənc hücumçu ilk 8 oyunda 7 gola imza atıb. Forvardın SSV yığmasının heyətində Maracana stadionunda başla 25 metrdən Braziliya yığmasına vurduğu gol futbol tarixinin şedevr qolları sırasına daxil olub. Bakılı futbolçu İngiltərədə keçirilən dünya çempionatında SSV yığmasının heyətində 4-cü yer tutub. Banşevski isə turnirin ən yaxşı oyuncularından seçilib. Bugün isə onun komanda yoldaşları Tolik'in məzarını ziyaret etməklə yad ediblər. Məşhur 9 nömrənin yolunu isə onun nəvəsi Əli Babayev davam etdirir. Əli də babası kimi kariyerasını Neftçi klubunda başlayıb. O əlbəttə böyük futbolçu olub. Belə şəxsən onun başından öpərək onu Qızılbaş adlandırıb. O qollarının 75%-ni başla vurub. Bəli, mən Neftçidə 9 nömrə altında çıxış edirəm. Amma eyni zamanda 99 nömrəli futbolkada da oynayıram. Bu 9-lardan biri mənim, biri isə babamındır. Anatoli Banşevski 1972-ci ildə Avropa Çempionatının finalında SSV yığması heyətində Almanya Federativ Yığma komandasına 0-3 hesabı ilə məğlub olur. Bunu uğursuzluq kimi qəbul edən SSV dövlət məmurları günahın hamısını 3 futbolçunun, o cümlədən Anatoli Banşevskinin üstünə atırlar. Onun bütün fəxradlarını ləğv edirlər. Hətta bununla da kifayətlənməyib yığmadan uzaqlaşdırırlar. Böyük futboldan gedəndən sonra Banşevski Neftçi klubuna baş məşqçilik edir. 1992-ci ildə onu Afrikaya məşqçilik etməyə dəvət edirlər. Artıq bu vaxt Banşevskinin səhhətində ciddi problemlər yaransa da və həkimlər ona futbolla məşğul olmağa qədər qoysa da o bu təklifi qəbul edir. Burkina Faso'da məşqçilik etdiyi dönemde şəkər xəstəliyinə tutulan Anatoli Banşevski bir ildən sonra vətənə qayıdır. Xəstəliklə mübarizədə məğlub ayrılan əfsanəvi futbolçu 1997-ci ildə elə ona doğma olan Bakı şəhərində dəfn edilir. Kənan Hakimov, Qadir Əliyev, INS.